Lənkəran və Cəlilabadın çiyələk sahələrində əvvəllər ənənəvi sortlar yetişdirən fermerlər artıq iyul ayında məhsul yığımını başa çatdırırdılar. Lakin xaricdən gətirilən yeni sortlar sayəsində məhsul yığımı dekabrın əvvəllərinə qədər davam edəcək. Bu sortlardan əldə edilən məhsulun da daha keyfiyyətli olduğu deyilir. Bunun keyfiyyəti, bunun şirinliyi keçən iki idi, məndə olan toxuma nisbətən yaxşıdır, keyfiyyətlidir, şirindir. Ümumiyyətlə isə bu il havalar bir qədər quraq keçdiyindən yalnız səmərəli suvarma sistemi tətbiq edənlər yaxşı məhsul əldə edib və sahələrini qoruya biliblər. May ayın əvvəllərindən başlamışam, bugünə qədər, deməli 300-400 kiloqrama qədər məhsul vermişəm. Uğursuz sahələrdə deməli çələyim qutarıb, bu isə noyabrın axır dekabrın əvvəlinə qədər davam edəcək. Kolları 7 illik olan yeni sortun səmərə verdiyini deyən fermer hər 5-6 gündən bir məhsul topladıqlarını bildirir. Növbəti ildə isə bu sortdan istifadə edərək çiyələk sahəsini bir qədər də genişləndirmək niyyətindədir. Məhəmməd Rzayev, İcran Şüşürov, Lənkəran.